Salam, hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Bugünkü çəkilişimiz bizim Ağpark kompleksindəndir. Burada belə bir mənzilimiz satışa çıxıb. 113 kvadrat. 113 kvadrat tam təmirli, dubleksdə. 2 mərtəbə kimidir. Bir otaq aşağıdadır, 3 otaq yuxarıda. 4 otaqlı. İndi evin içindən tanışacağam sizi. Belə bir dəhlizi var. Evə daxil olduqda solda sanuzel yerləşir. Gördüyünüz ki, tam təmirli. Geniş zalı. Bura mətbəxi. Gözəl mənzərəsi var gördüyünüz kimi. Bura eyvanıdır. Çox geniş zalı var, kombi xətləri çəkilir. Bu evin qiyməti 76 min manat, 113 kvadratdır, qiyməti 76 min manat. İndi ikinci mərtəbəyələ tanış edəcəm sizi. Bura ikinci mərtəbəsidir. Bura ikinci mərtəbədəki sanuzeli. Bura bir otağı. Bura ikinci otağı. Bura üçüncü otaq. Ev özü cəmi 4 otaqdan ibarətdir, 113 kvadratdır. 5-ci mərtəbə ilə 4-cü mərtəbəni təmir ediblər. Satışa çıxardıblar gördüyünüz kimi. Üst mərtəbədəki heyvanıdır. Hər mərtəbədə heyvan var. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.